Madriddə diplomatların beynəlxalq assosiasiyasının təşkilatçılığı ilə Kermes 2014 beynəlxalq xeyriyyə yarmarkası keçirilib. Yarmarkada İspaniyada akreditə olunan 50-yə yaxın diplomatik nümayəndəlik ölkələrinin mədəniyyətini, mətbəxi və musiqisi yerli əhaliyə tanıtdırılıb. Bu məqsədlə hər bir ölkənin masasında milli suvenirlər, yeməklər və şirniyyatlar təqdim edilib. Əldə olunan vəsait İspaniya kraliçasının Reina Sofia fonduna keçiriləcək. Həmin vəsait serebral iflis xəstəliyindən əziyyət çəkən uşaqların müalicəsinə sərf olunacaq. Yarmarkada Azərbaycan Respublikasının İspaniya krallığındakı səfirliyi tərəfindən quraşdırılan masada ölkəmizin milli şirniyyatları, paxlava, şəkərbura, badambura, quba bükməsi, həmçinin milli ornamentləri əks etdirən suvenirlər, geyimlər sərgi iştirakçılarında böyük maraq doğurub. Satışa çıxarılan bütün məhsullar az vaxtda satılıb. Beləcə tədbirlərdə iştirak etmək bizim üçün bir də qürur vericidir ki, çünki bizə imkan yaranır ki, biz öz əl işlərimizi, öz yiyəcəklərimizi, öz şirniyyatımızı burada nümayiş edirik. Və bu belə geniş bir miqyasda bir təqdimat alınır. Çünki bütün ölkələr öz necə olar, onların vətəndaşları burada iştirak etdiyi üçün beləcə bir geniş bir əhatə meydanı yaranır. İspaniya kraliçası Sofia Azərbaycan masasına xüsusi maraq göstərib. Kraliça masamızdan Azərbaycana məxsus bəzi əşyalar almaq istəsə də, bu məhsullar ona hədiyyə olunub. Vurğulamaq lazımdır ki, protokol qaydalarına görə kraliça heç vaxt yarmarkada satılan məhsullara toxunmur. Lakin Azərbaycanın masasına İspaniyanın birinci xanımın marağı böyük olduğundan milli suvenirlərimizlə daha yaxından tanış olub. Sərgidə iştirakçılara Azərbaycan barədə ətraflı məlumat verilib. Aygün Əliyeva, Aygün Həsənova, Elmin Laçınov, Azertaç, Madrid.